Salam arkadaşlar. Bugün Sərdar Əlibəylinin səhifəsində bir video izlədim. Azərbaycanda bir sosial sorğu keçirdi. Hansısa bir bloger. O yəni sorğu deyərkən 4-5 nəfərə mikrofon uzadıb və Məmməd Əmin Rəsulzadəni tanıyırsanmı deyə. Videonu bura qoyuram, bir baxın. Sonra bununla bağlı çox önəmli bir məsələyə toxunacağım. Çünki həqiqətən utanç verici bir olay baş verib. Altında bir yorum yazılıb və bu şəxs kimdir biləcəksiniz. Öncə gəlin videoya baxaq. Emin Rəsulzadəni tanıyırsınız mı? Yok, ben tek kimi tanımıyorum. Niye? Zor bulundu. Azərbaycanda yaşamısınız da əvvəl. Azərbaycan vətəndaşısınız da. Şeydi, Rusiyaya getmişsiniz sonra yoksa necə? Yok, geçmeyin. Aydın, teşekkürler. Görməmişəm, tanıyıram, elə şey olar. Kim olur? Rəsulzadə çox yaxşı iqtisadçı olur. Elə yerdən gəlirəm ki. Hansı iqtisadi məbləğlərini oxumuşsun? Vallahi enstitüsü mən 63'də qutarmışam. O qədər də oxumuşam, yadımdan çıxıyor. Kim olur? Azerbaycan'ın dahi sənətkarlarından. Teşekkürler. Bəli. Kim olur? Yok. Kim olur? Rəsulzadə Gördünüz arkadaşlar, yəqin ki bu bir utanç vericidir. Sərdar Bey zaten yuxarıda fikrini yazıb altına imzamı atıram. Bu insanlara heç nə deməyəcəm. Amma indi buraya yazılan bir yorum var. Azərbaycanı 91'lərdən biri, Heydər Əliyevi iqtidara gətirənlərdən biri, yazıcı, şair dediğimiz ve İstanbul konsolosumuz olmuş, diplomat olmuş, milletvekili değil de deputat olmuş Xeyrəddin Qocanın yazdığı bir yoruma bakın. Görürsünüz de arkadaşlar yorumu. Yani yorum burada durur. Yani bu yorumu gördünüz. Bu bir rezalettir. Bu bir rezalettir. Bu adam ne kadar həyasız olasan ki, sen bu kəlməni işlədəsən və deyəsən ki, tarixdə belə adamlar qalmır. Xeyrəddin Qoca, tarixdə senin kimi dini imanı para olub, milletin dərdi umurunda olmayıb, hardan 5 qəpik qopardım deyib, Yazıçılar Birliyinə, Azərbaycan devletinin harda mədəniyyət, kültürel, yazarlarla bağlı ayırdığı fonlar var, oradan paralar yeyib. Xalqın dərdi saymayan sənin kimilər qalmayacaq tarixdə. Məmməd Əmin Rəsulzadə Azərbaycan xalqı, Türk xalqı yaşadığı sürəcə bir ömür boyu yaddaşda qalacaq. Sən Məmməd Əmin Rəsulzadəni sevməyə bilərsən, normaldır. Çünki sənin bu torpaqlarda qurmaq istədiyin başqa bir devlətin oyununu pozub bu topraklarda şərqin ilk, tək şərqin deyil, elə Avropanın da. Çünki onun qurduğu devlət qadına, uşağa verdiyi haqqı sənin özəndiyin Avropa 80-ci illərdən sonra verməyə başladı, çox zaman. Və bugün belə əlini öpə-öpə sıraya durduğunuz o Ruslar var idi. Ruslar belə mənim ölkəmin 18-ci ildə qəbul etdiyi əksər qanunları 27'də götürüb öz ölkəsində Sovet dönemində uygulamağa başladı. Və sənin Məmməd Əmin Rəsulzadəni sevməmən çox normaldır. Amma o Rəsulzadə və onun silah arkadaşlarının qaldırdığı o üç renkli bayrağın altında durduğun sürəcə və o bayrağın altında o xalqın paralarını yediğiniz sürəcə o Rəsulzadəyə sayğı duymaq sənin boynunun borcudur. Adam həddini bilər. Gəlmişsiniz 76 yaşınıza. Ayıptır. Saçınız başınız ağarıb. Hiç olmasa utanın ya, yaşınızdan utanın. Sizin hiç mi etrafınızda bir normal nəvələriniz yoxdur, desin ki, içib o ne yorumdu, bir de jurnalistin səhifəsinə yazmışsan. Yorumu oxuyanda inana bilmədim. Dedim ki, bəlkə bunun adı ilə səhifə açıblar. Səhifəsinə girdim, utandım. Bugün də sənin kimi yozlaşmış Rusun, İsrailin, Amerikanın, Avropanın kuklasına çevrilmiş kəsimlər üzündən utandıq. Məmməd Əmin Rəsulzadə dirilib gəlib, sənin qulağından tutup oradan aşağı atmayacaq ki, bu xalqın paralarını yeyirsiniz.
yazarsan özünüzü aydın deyirsiniz. Mən yazanda ki Azərbaycanda aydın yoxdur. Bəzi dostlarımız mənə zəng gelib deyirsə, aydınlara haqsızlıq eləyirsən. Bəli, Azərbaycanda aydın yoxdur. Sən aydın olsaydın, sən o həbsxanada çürüyən qızlar üçün səsini qaldırardın. Sən aydın olsaydın, o ac qarına, sıvaqsız evlərdə çocuq böyüdüb, o vətən üçün şəhid verən ailələrə sahib çıxardın. Tərbiyəsizlikdir sənin yaptığın. Həm də çox böyük bir tərbiyəsizlikdir. Yaşına, başına bax, ayıbdır. Sənə çox söz deyərdim, amma sadəcə və sadəcə Azərbaycan Respublikasının vətəndaşı olduğun üçün ki, səndən daş yox ha, səndən kül belə olmaz. Bir dövlət quran adama kininə bax, neyin kini ya? Neyin küdrəti bu? Adam sizə nə eləmişdi? Adam bir devlet qurmuşdu. 2 yıl sonra da Ruslar səni önə çəkib oxutduran Ruslar sənin torpağını işgal edəndə orada Ermənistan qura bilmədi. Onun qurduğu devlətin üzərində məcbur qalıb Azərbaycan SSR qurdu. Rəsulzadənin haqqı sizi tutacaq. Əmin olun, onun da silah arkadaşlarının da. Ən azından dilinizi dinməz qoyun. Danışdıqca batırsınız. Üstünüzdəki o marka kostyumlar, oturduğunuz makamlar sizi hörmətli yapa bilməz. Bir müddət çevrədəki 1-2 dənə yaltaqlar sizə alqış tuta bilər. Amma inanın, öldükdən sonra ya sənin zehniyyətində olanlar öləndə altına millət nələr yazır görsənmi? Sənə daha betərini yazacaqlar. Çünki kendi dəyərlərinə, kendi tarixinə, kendi insanına xəyanət edənin arkasınca ancaq və ancaq dua deyil, ancaq və ancaq lənət oxunur. Sən zaten bu yaşında lənətini aldın. Yazıqlar olsun.